növbədə sizi Respublika günü münasibətilə ürəkdən təbrik eləmək istəyirəm. Bugün böyük bayramdır, Respublika günüdür, müstəqillik günüdür. Dünən Bakıda təntənəli tədbir keçirilmişdir və bugün bu bayramı qeyd etmək üçün mən Neftçalıya gəlmişəm. Və bu gözəl bayram günündə bugün Heydər Əliyev mərkəzi açılır. Bu hadisə də rəmzi xarakter daşıyır, çünki bizim müstəqilliyimizin banisi məhz Heydər Əliyevdir. Məhz onun fəaliyyəti, səyləri nəticəsində Azərbaycan dövlət müstəqilliyini möhkəmləndirdi və 20 ildən artıqdır ki, uğurla inkişaf edir. Bu gözəl mərkəz də göz oxşayır, həm xarici görünüşü, eyni zamanda daxili dizayn da çox gözəldir, zövqlə tikilibdir və eyni zamanda bu mərkəzin funksional cəhəti də çox müsbətdir. Burada müxtəlif tədbirlərin keçirilməsi üçün yerlər var, dərnəklər fəaliyyət göstərəcək, xarici dillər kursları, kompüter mərkəzi. Bir sözlə bu mərkəz doğrudan da bir mərkəz olacaq və əminəm ki, Neftçala rayonu sakinləri, gənclər bu mərkəzdən səmərəli şəkildə istifadə edəcək. Neftçalanın bu hissəsi abadlaşıb, gözəlləşir. Rayon mərkəzində quruculuq işləri aparılır. İstərdim ki, hər bir kənddə də işlər bu səviyyədə olsun. Bizim əsas məqsədimiz də bundan ibarətdir. Çünki regional inkişaf proqramlarının qəbulu məhz bu məqsədə güdürdü. Hər bir rayonda inkişaf olmalıdır və hər bir rayonda, hər bir kənddə quruculuq işləri aparılmalıdır. Və bugün müstəqillik günündə biz bir daha görülən işlərə qiymət veririk və görüləcək işlər haqqında da əlbəttə ki, öz fikirlərimizi ifadə edirik. Dünən rəsmi qəbulda mən gələcək planlarımız haqqında öz fikirlərimi bildirdim. Onları təkrarlamaq istəmirəm. Sadəcə olaraq bugün burada olarkən bir daha regionların inkişafı ilə bağlı bir neçə kəlmə demək istəyirəm. Qəbul edilmiş proqramlar icra edilir və bu çox müsbət haldır. Və deyə bilərəm ki, iki proqram artıqlaması ilə icra edilmişdir. İndi üçüncü proqram icra edilir. 2018-ci ilə qədər tamamilə icra ediləcək və o vaxta qədər bütün rayonlarımızda əsas infrastruktura layihələri başa çatmalıdır. Və əminəm ki, biz buna nail olacaq, çünki proqramlar çox konkret proqramlardır və proqramların icrası üçün maddi təminat da var. Və bugün Azərbaycanın maliyyə vəziyyəti elədir ki, istənilən layihəni biz özümüz icra edə bilərik və edirik. Ona görə dövlət büdcəsində regionların inkişafı üçün nəzərdə tutulmuş məsələlər öz həllini tapır, vəsait var. Əsas məsələ ondan ibarətdir ki, vaxtı-vaxtında və keyfiyyətlə bütün işlər görülsün. Əminəm ki, biz buna nail olacağıq və 2018-ci ildə artıq bütün bölgələrdə infrastruktura layihələri başa çıxacaq. O cümlədən Neftçala rayonunda da həllini gözləyən layihələr icra edilir və ediləcəkdir. İlk növbədə yolların tikintisi diqqət mərkəzində olmalıdır. Bu məqsədlə 2 il bundan əvvəl bir neçə kəndi birləşdirən burada yolun tikintisinə vəsait ayrılmışdır. Bu layihə icra edilib. Səlyan-Neftçala avtomobil yolunun əsaslı təmiri nəzərdə tutulur. İndi cari təmir aparılmışdır, ancaq bu əsaslı təmir olacaq və yaxın zamanlarda buna da biz başlayacağıq. Bakı-Səlyan yolunun böyük hissəsi artıq istifadə verilib, çox gözəl, dörd zolaqlı yoldur. Yəni ki, buradan həm Bakı ilə, həm digər rayonlarla əlaqələr daha da möhkəm olacaqdır. Və kənd yollarının tikintisi, ki, bu da gündəlikdə duran məsələlərdir.
biz bütün rayonlardan həm yerli icra orqanlarından, eyni zamanda vətəndaşların xahişlərini nəzər alaraq məlumatlar almışıq və Neftçalada böyük bir yol layihəsinin icrası öz həllini gözləyir. Bu da 61 kilometr uzunluğunda hardasa 20-dən çox kəndi birləşdirən bir yol olacaq. Və beləliklə o yolla indi hal-hazırda icra edilmiş yol layihələri demək olar ki, bütün bu kənd yollarının problemini həll edəcək. Digər məsələlər də var, digər problemlər var, siz onları yaxşı bilirsiniz. Mən də bilirəm, onları da biz tədricən həll edirik. Burada əsas məsələ içməli su məsələsidir. Biz çalışmışıq ki, son illər ərzində tədricən bu məsələni həll edək. 20-dən çox kənddə təmizləyici qurğular quraşdırılmışdır və hardasa bu qurğular əhalinin təxminən 50%-ni təmin edir. Ancaq biz tam şəkildə Neftçalanı, Neftçala sakinlərini təmiz içməli su ilə təmin etməliyik və bunu edəcəyik. Layihələr hazırlanır, yəqin ki, yaxın vaxtlarda onların icrası başlanacaq. Modul tipli layihələr də əlbəttə ki, davam etdiriləcək. Ancaq şəhərin yeni şəbəkəsi qurulmalıdır, yeni mənbələr aşkar edilməlidir və əlbəttə ki, infrastruktura işləri aparılmalıdır. Bu, gündəlikdə duran məsələdir və bu məsələ öz həllini tapacaq. Qazlaşma ilə bağlı problemlər var o mənada ki, hələ ki 100% Neftçala rayonu qazlaşmayıb, hardasa 50% qazlaşıbdır, əhalinin 50%-i deməli, qazla təmin edilir. Neftçala rayonunda qazlaşma 100% olmalıdır və belə vəzifə qoyulub və hesab edirəm ki, bu məsələlərlə məşğul olan dövlət qurumları daha da sürətlə bu işləri aparmalıdırlar. Və sosial infrastrukturunun yaradılması əlbəttə ki, daim diqqət mərkəzindədir. Mərkəzi xəstəxanada təmir işləri başlanır, vəsait ayrılıbdır. Yeni olimpiya kompleksi tikiləcək, məktəblər təmir edilir, tikilir. Yəni, bütün bax, bu sosial və infrastruktura məsələlərin həlli gündəlikdədir. Biz bu məsələləri bilirik və onları icra edirik və edəcəyik. Və şübhəsiz ki, Neftçala rayonunda yeni iş yerlərinin açılması da çox vacib olan məsələdir. Burada bir neçə müəssisə fəaliyyət göstərir, ancaq hesab edirəm ki, onların sayı daha da çox olmalıdır. Xüsusilə nəzərə alaraq ki, bu il sənaye ili elan edilmişdir və sənaye ilinin xüsusiyyəti ondan ibarətdir ki, bu sahəyə daha da böyük diqqət göstərilir. Bizim bir neçə böyük sənaye mərkəzlərimiz var və onların inkişafı əlbəttə ki, prioritet xarakter daşıyır. Ancaq eyni zamanda mən göstəriş vermişəm ki, hər bir rayonda sənaye zonaları yaradılsın və hər bir rayonun xüsusiyyətlərinə görə bu zonalarda müxtəlif istehsalat sahələri yaradılsın. O cümlədən Neftçala rayonunda da belə zona olmalıdır. Yəqin ki, ictimaiyyət və rayon rəhbərliyi o yerləri müəyyən edəcək. Orada dövlət hesabına infrastruktura layihələri icra ediləcəkdir. Bütün kommunikasiyalar çəkiləcək və sahibkarlara şərait yaradılacaq ki, onlar orada öz sənaye müəssisələrini yaratsınlar. Dövlət də öz tərəfindən maliyyə dəstəyini göstərəcək. Çünki sahibkarlığın inkişafı üçün hər il dövlət büdcəsindən təxminən 300 milyon manat güzəşli şərtlərlə kreditlər verilir və bu özəl sahibkarlığı stimullaşdırır. Son illərdə bu bölgələrin inkişafı, qeyri-neft sektorunun inkişafı sayəsində oradan da böyük işlər görülmüşdür və bu bizə imkan verdi ki, bugün bizim iqtisadiyyatımızın böyük hissəsi qeyri-neft sektorunda formalaşır.
bu böyük nailiyyətdir və çalışmalıyıq ki, qeyri-neft sektoru, sahibkarlıq, kənd təsərrüfatı sahələrində daha da böyük uğurlara biz nail olaq. Buna nail olmaq üçün bütün imkanlar var. Yəni, dövlət siyasəti, maliyyə resursları, sahibkarlığa dəstək siyasəti və yerlərdə əlbəttə ki, təşəbbüs də göstərilməlidir. İctimaiyyət, iş adamları, rayon rəhbərliyi burada birgə bir mövqe göstərməlidirlər. Belə olan halda hər bir rayonda güclü sənaye inkişafda olacaqdır. Bu bizim siyasətimizdir, arzumuzdur. Belə də olacaq, çünki bizim bütün proqramlarımız yerinə yetirilir. Bir dənə də olsun proqram yarımçıq qalmamışdır. Bu cümlədən regional inkişaf proqramları, dediyim kimi, artırılaması ilə icra edilir. Və üçüncü proqram qəbul edilərkən yerlərdən təkliflər verilmişdir. Bu təkliflər əsasında proqramda tərtib olunub, dərc edilib və yəqin ki, siz də tanışsınız. Çünki hər rayon üzrə orada görüləcək işlər göstərilir. Bax, budur bizim regionların inkişafı ilə bağlı olan yanaşmamız və əminəm ki, biz bundan sonra da ölkəmizin sürətli inkişafını təmin edəcəyik. Müstəqilimiz möhkəmdir, Azərbaycan inkişaf edir, taliyimiz öz əlimizdədir və müstəqillik dövrü bir də onu göstərir ki, ancaq müstəqil olan zaman bizim xalqımız burla inkişaf edə bilər. Və bugün Azərbaycan dünya miqyasında seçilən ölkələrdəndir ki, burada inkişaf var, sabitlik hökm sürür, vətəndaş həmrəyliyi şəraitində biz yaşayırıq və bizim məqsədimiz də birdir, ölkəmizi daha da inkişaf etdirmək, gücləndirmək, daha da güclü Azərbaycan yaratmaq və bu məqsədə doğru biz uğurla gedirik. Və əgər hər bir bölgədə və hər bir kənddə bütün məsələlər öz həlli taparsa, onda ölkənin bütün məsələləri həll olunacaq. Sizi mən bir daha bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə yeni uğurlar arzulayıram. Rayon sakini Rohengiz Nəcəfova ölkəmizdə və Neftçalada həyata keçirilən abadlıq quruculuq işlərinə görə Neftçala sakinləri adından Prezident İlham Əliyevə minnətdarlıq etdi. Möhtərəm cənab Prezident, icazə verin sizi bütün Neftçalılar adından ürəkdən salamlayın. Xoş gəlmişsiniz. Bugün ümummilli lider, tarixi şəxsiyyət Heydər Əliyevin adını daşıyan mərkəzin açılışındayıq. Hər bir Azərbaycanlı yaxşı bilir ki, Heydər Əliyev bütün ömrü boyu xalqına, vətəninə xidmət etmişdir. Onun qoyduğu möhkəm əsaslar Azərbaycanımızı güclü və qüdrətli bir dövlət kimi dünyaya tanıtmışdır. Ulu öndərimiz tərəfindən atılmış qətiyyətli addımlar, irəli sürülmüş təkliflər isə artıq bu gün öz reallığını tapıb, daim yaşayacaq bir Azərbaycan dövləti yaradılıb. Bizim bir nömrəli borcumuz, vəzifəmiz ondan ibarətdir ki, yetişməkdə olan gənc nəslə, bütün insanlarımıza bu həqiqətləri dönə-dönə, yorulmadan çatdıraq. Əgər Heydər Əliyev olmasaydı, bugünkü Azərbaycanımız olmazdı. Əgər o gəlməsəydi, bugünkü müstəqilliyimizdən, güclü iqtisadiyyatımızdan danışmağa belə dəyməzdi. Xoşbəxtik ki, siz də onun yolu ilə gedirsiniz, ölməz ideyalarını inşaf və davam etdirirsiniz. Və bunun nəticəsidir ki, Azərbaycan öz tarixində heç vaxt bu qədər güclü, qüdrətli və müstəqil olmamışdır. Sizin Neftçalaya bugünkü gəlişiniz əlamətlər bir günü, 28 may, Respublika gününə təsadüf edir. Düzdür, o zamanlar müstəqilliyimiz uzun müddətli olmadı. Ulu öndərimizin sözləri ilə desək, müstəqilliyin əldə olunması nə qədər çətin bir işdirsə, onun qorunub saxlanılması, daimi və əbədi olması bir o qədər çətindir. Amma bugünkü müstəqilliyimiz mütləqdir, əbədidir. Daha heç kəsdən asılı deyilik, daha heç kəsə möhtac deyilik. Və bu müstəqillik bizim üçün böyük sərvətdir, nemətdir. Biz ölkə həyatında hər gün yeniliklərin şahidi oluruq və bu yeniliklərin təməlində Azərbaycan vətəndaşları, hər birimiz dayanır. Hər birimiz sizin, bizə qarşı olan diqqət və qayğınızı hər an, hər saat hiss edirik. Sizin göstərişinizlə bütün ölkə vətəndaşlarının pulsuz tibbi müayinədən keçirilməsi bunun bariz nümunəsidir. Var mı dünyada ikinci belə bir dövlət? Əlbəttə ki, yoxdur. Artıq 10 minlərlə Neftçalalı
pulsuz tibbi müayinədən keçirilmişdir. Ehtiyacı olanlar isə ambulator və stasionar müalicə almışlar. Bütün bunlara görə sizə Neftçalıların adından dərin minnətdarlığımızı bildiririk. Milli mənəvi dəyərlərə malik, sağlam əqidəli vətəndaşların yetişdirilməsi də diqqətinizdən heç vaxt yayılmamışdır. İndiki gənclərin maraqları dəyişmişdir. Onlar azad ölkədə azad düşüncəyə malikdirlər. Biz pedaqoqların birinci vəzifəsi ondan ibarətdir ki, gənclərimizi azərbaycançılıq və dövlətçilik prinsipləri əsasında tərbiyələndirir. Bu işdə yaratdığınız mərkəz bizim ən yaxın köməkçimiz olacaq. Əlbəttə, bu mərkəzdə təşkil olunmuş dərnəklər, birliklər gənclərə öz aralarında sıx ünsiyyətin qurulmasına kömək edəcək, onlara öz şəxsi maraqlarına uyğun məşğuliyyət tapmaqda, arzu vaxtlarını səmərəli təşkil etməkdə köməkçi və yardımcı olacaqdır. Təqdirə layiq haldır ki, ölkəmizin müasir tarixinin iki mövzusu məhz Heydər Əliyev mərkəzlərində tədris olunmuşdur. Bu isə gənclərimizin vətənə qarşı sonsuz sədaqət, sevgi, vətənpərvərlik hisslərinin daha da güclənməsinə və formalaşmasına təkan verəcəkdir. Xalqımız ulu öndərimiz Heydər Əliyevi xatirəsini həmişə ucaltacaqdır. Təsadüfi deyil ki, əlamətdar günlərdə insanlarımız ulu öndərimizin heykəli önünə, abidəsi önünə gül dəstələri qoyurlar. Son dövrlərdə isə Heydər Əliyev mərkəzlərində maraqlı bir ənənənin şahidi olmuşuq. Gənc ailələr öz nikahlarının təntənəli bağlantısını məhz bu mərkəzlərdə reallaşdırırlar. Bunun da rəmzi əhəmiyyəti var. Çünki bu, Heydər Əliyevin öz vətənini, xalqını, ailəsini sevmək nümunəsidir və biz gənclər bundan nümunə götürürük. Möhtərəm cənab prezident, müstəqil Azərbaycanımızın bütün bölgələri kimi Neftçala da gündən günə böyüyür, gözəlləşir. Yaradılan müəssisələr, iş yerlərinin açılması, əhalinin işlə təmin olunması, yoxsulluğun aradan salınması, abadlıq, quruculuq hamısı, bütün bunlar Neftçalaya xoş ovqat və sakit yaşayış tərzi bəxş etmişdir. Güzəran, şərait yaxşılaşdıqca bir qədər arzularımız, istəklərimiz də böyüyür. Fürsətdən istifadə edib, biz pedaqoqların adından sizə kiçik bir xahişimizi çatdırmaq istərdim. Neftçalada fəaliyyət göstərən Uşaq İncəsənət Məktəbinin binası 50-ci illərdə inşa olunub. Artıq bu bina müasir tələblərə aydındır ki, cavab vermir. Sizdən çox xahiş edərdik ki, bu binanın yenidən qurulması üçün, gənclərin, uşaqların ixtiyarına verilməsi üçün göstəriş verəsiniz. Möhtərəm cənab prezident, sizi yenə də bütün Neftçalılar adından, ürəkdən, səmimən təbrik edirəm bura gəlməyinizi, bayramınızı, sizə minnətdarlığımızı, təşəkkürlərimizi çatdırıram. Azərbaycanın çiçəklənməsində sizinlə bərabər xidmətləri olan Mehriban xanıma, bütün ailə üzvlərinizə uğurlar, can sağlığı diləyirəm. Tanrı sizi qorusun. Sağ olun. Sağ olun. Əlbəttə, rayonun inkişafı üçün bütün lazım olan tədbirlər görüləcək. Yaradıcılıq evinin təmiri də əlbəttə ki, təşkil ediləcəkdir və bütövlükdə Neftçala rayonunun hər tərəfli inkişafı üçün əlavə tədbirlər görüləcək. Və siz də çox vacib məsələlərə toxundunuz ki, gənclərin tərbiyəsi, gənclər indi azad ölkədə yaşayırlar. Onların xoşbəxtliyi ondan ibarətdir ki, onlar, yəni bugünkü gənclər gözlərini açan kimi müstəqillik görmüşlər və müstəqillik azadlıq şəraitində yaşamışlar. Biz keçən dövrdə əlbəttə ki, yaşamışıq və xatırlayırıq və müqayisə aparmaq üçün bizdə əlbəttə ki, imkanlar kifayət qədər genişdir və müqayisə apararkən hər dəfə, hər gün bir də əmin oluruq ki, ancaq müstəqillik şəraitində bizim xalqımız yaxşı yaşaya bilər. Azərbaycan Sovet məkanında iki respublikadan biri idi ki, o donor kimi fəaliyyət göstərirdi. Yəni ki, özünü təmin edirdi. Ancaq müstəqillik əldə olunanda biz nə vəziyyətdə idik? Dağılmış sənaye, iqtisadiyyatda durğunluq, maliyyə vəziyyətimiz çox ağır idi, xəzinə boş idi, neft hasilatı aşağı düşmüşdür, kütləvi işsizlik, inflyasiya 1000-2000% qalxmışdır və böhran hökm sürürdü. Yəni, baxmayaraq ki, Sovet dövründə Azərbaycan ittifaq xəzinəsinə böyük töhfələr vermişdir. İkinci Dünya müharibəsi zamanı Azərbaycan nefti olmasaydı, müharibənin nəticələri başqa cürə gedə bilərdi, başqa ola bilərdi. Ancaq buna baxmayaraq, müstəqilliyi biz əldə edəndə biz çox ağır vəziyyətdik. Ona görə 20 il ərzində biz ayağa qalxdıq, ayaqda möhkəm durmuşuq, güclü ölkə yaratmışıq.
Ulu Öndərin səyləri nəticəsində, siyasəti nəticəsində və bu siyasət bu gün də davam edir və davam edəcəkdir. Və gənclər vətənpərvərlik ruhunda tərbiyə alırlar, almalıdırlar. Onlar fəxr edirlər ki, Azərbaycan vətəndaşlarıdır və onlar gələcəkdə ölkəmizi idarə edəcək. Ona görə ilk növbədə onlar öz vətəninə bağlı olmalıdırlar, vətəni sevməlidirlər, bilikli, savadlı olmalıdırlar. Çünki əgər bilikli, savadlı olarlarsa, o zaman heç bir kənar təsir onların hərəkətlərinə mənfi cəhətdən təsir edə bilməz. Biz bilirik ki, bugün Azərbaycan dünya miqyasında çox önəmli ölkəyə çevrilibdir. Bizim qərarlarımızdan bir çox məsələlər asılıdır. Həm siyasi, həm iqtisadi, enerji və digər sahələrlə bağlı bizim qərarımızdan çox şey asılıdır. Ona görə Azərbaycana təzyiq etmək, təsir etmək, bizim siyasətimizə təzyiq və təsir etmək cəhdləri var, gələcəkdə də olacaq. Biz əlbəttə ki, heç vaxt imkan verə bilmərik ki, bizim maraqlarımıza zidd olan bir təşəbbüs burada reallaşsın. Ancaq bizdən sonra gələnlər də eyni fikirdə olmalıdır. Bizdən sonra gələnlər də vətəni bizim qədər sevməlidirlər və müstəqilliyi hər şeydən üstün tutmalıdırlar. Ona görə müəllimlərin rolu həddindən artıq böyükdür. Həm gənc nəsilə bilik vermək, onlar savadlı olsunlar, eyni zamanda öz vətənini sevsinlər, hər şeydən üstün müstəqilliyi tutsunlar. Və bugün Azərbaycan elə sürətlə inkişaf edir ki, hər bir vətəndaş haqlı olaraq fəxr edir ki, Azərbaycan vətəndaşıdır. Və biz bu ardıcıllığı təmin etməliyik. Artıq 20 ildir ki, Azərbaycanda ardıcıllıq təmin edilir və bu bizim uğurumuzun əsas səbəbidir. Düşünülmüş siyasət, uzun müddətli siyasət, biz öz siyasətimizi 20 il, 30 il bundan sonra da bu istiqamətdə aparmalıyıq ki, ölkəmiz daim inkişafda olsun, sabitli olsun, rifah olsun, əminəmalı olsun. Və bizim inkişafımız da ölkəmizin inkişafı hər bir rayonun inkişafından asılıdır. Ona görə mənim bölgələrə səfərlərimin də əsas məqsədi, bax bu məqsədi güdür, həm vəziyyətlə tanış olmaq və əlavə tapşırıq və tövsiyə vermək. Sizi bir daha bayram münasibəti ilə təbrik edirəm, sizə yeni uğurlar arzulayıram. Sağ olun.